xəstə qaraciyərin son siqnalları. Videonu sona qədər izləməyi, kanalımıza dəstək üçün abunə olmağı sizdən xahiş edirik. Qaraciyər xəstəlikləri çox təhlükəli hesab olunur. Çünki onlar uzun müddət ərzində davam etdikdə qaraciyər sirozu yaranıbələr. Bu xəstəliyin əsas nəticəsi isə qaraciyər hüceyrələrinin tədricən məhv olmasıdır. Bu zaman qaraciyər tədricən tələf olduğu üçün onunla birgə insan da həlak olur. Qara ciyər xəstəlikləri adətən uzun müddət ərzində özlərini biruzə vermir. Məlum olduğu kimi, bu və ya digər orqanda nasazlıq olmasının əsas əlaməti ağrı hesab olunur. Bir çox hallarda məs ağrının olması adətən bizi öz sağlamlığımız barədə düşünərək həkimə müraciət etməyə məcbur edir. Lakin əsaslar olsun ki, qara ciyərdə ağrı reseptorları yoxdur. Buna görə də qara ciyərdə hər hansı bir patoloji proses baş versə də Siz heç bir ağrı hiss etməyəcəksiniz. Ağrı yalnız qaraciyərin böyüməsi nəticəsində onun kapsullarının dartılması zamanı meydana çıxa bilər. Qaraciyərdən fərqli olaraq onun xarici qişasında sinir hujeyrələri mövcuddur. Buna görə də sağ qabırğa altı nahiyədə ağrılarının olması qaraciyərin hər hansı patoloji prosesə məruz qalmasının əlamətidir. Əksər hallarda kəskin hepatit və qaraciyər sirozu zamanı dərinin Skleranın dilin saralması qeyd edilir. Məsələ bundadır ki, qaraciyərin normal fəaliyyəti pozulduğu halda qanda zülalların parçalanma məhsulu olan bilirubin miqdarı artmağa başlayır ki, bu da dərinin, skleranın və selikli qişanın saralmasına səbəb olur. Oynaqlarda və əzəllərdə ağrılar, dəridə qaşınma, göynəmə, səpkələrin olması, əl və ayaq barmaqlarında dırnaqların formasının dəyişməsi və rənginin tündləşməsi və digər əlamətlər Qara ciyərin pis işləməsi nəticəsində orqanizmdə baş verən intoksikasiyanın olmasını göstərir. Qara ciyər bir çox xəstəlikləri üçün iştahsızlıq, qıçqırma, ürəkbulanma, bəzən qusma, qarının köpməsi, yağlı qidaların qəbuluna dözümsüzlük əlamətləri də xarakterik hesab olunur. Qara ciyər qandan toksinlərin və zəhərlərin xaric etməsi kimi vəzifəsini normal şəkildə icra edə bilmədikdə Bu maddələrin bir hissəsi qanda qalaraq beyinə də çatır. Məhz buna görə də qara cərx xəstəliklərinin tez-tez təsadüf edilən əsas əlamətlərindən biri də sinir psixi pozğunluqları isə bölünür. Xəstədə baş ağrısı, başda ağırlıq, başgicəllənmə, emosiyalara dözümsüzlük, həddindən artıq olan incəllik, hər şeydən şübhələnmək, əsasız olan qəzəblənmə kimi əlamətlər meydana çıxır. Buna görə də sizdə bu əlamətlər baş versə, sadəcə olaraq sakitləşdirici dərmanlar qəbul etməkdən sizə qaraciyəri yoxlamaq daha yaxşı olar. Əlbəttə ki, sadalanan əlamətlər digər xəstəliklərə də xas ola bilər. İstənilən halda tez bir zamanda gastroenteroloqa müraciət edərək öz şübhələriniz barədə ona məlumat vermək lazımdır. Bu cür sağlamlıq haqqında videoların davamını istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyə sizdən xahiş edirik.